Salam əziz müştərilər, yeni gələn və mallarımızdır. Bütün mallar hamısı 3 manat olan mağazada online satdırılma bütün bölgələrə var. Hamısı bir-birindən gözəl, bahalı malları 3 manatdan. Avtoboy qiymətinə, toptan qiymətinə satışdır. Sədərə Ticarət Mərkəzində online satış bütün bölgələrə, hansı bölgəyə istəsə 050-771-9355 əlaqə nömrəmizdə əlaqə saxlayın. Bütün bölgələrə göndəriş var. İstədiyiniz qədər çatdırılma eləyirik. Yəni say olaraq 100 ədəd, yəni 200 ədəd belə saydan gedir söhbət. Yəni, toptan satışdır. Bütün bölgələrlə işləyirik. Yeni gələn koftalarımız, çeşidlərimiz də bax bunlardır. Azərbaycanın hansı bölgəsini istəsəz göndərişimiz var. Naxçıvana kimi yəni göndəriş eləyirik. Avtobuslar var burada, problem deyil. Yəni göndəriş də çətin deyil. 5 manat, 3 manat belə yol puludur. Onlar problem deyil. Yəni bütün bölgələrə, hansı bölgəyə istəsəz, Gəncə, Naxçıvan, bütün bölgələrlə göndərişimiz var, işləyirik. Avtobuslarla malı yığıb göndəririk. 050-771-9355 əlaqə nömrəmizdir. 050-771-9355 əlaqə saxlayırsınız, göndəriş eləyirik. Hansı bölgəyə istəsəz, fərqi yoxdur. Azərbaycanın hər bölgəsinə fərqi yoxdur. Bax, çeşid-çeşid modellərdir. Hansı bölgə ilə istəsəz, yəni bütün bölgə, fərqi yoxdur. Çeşidləri görürsünüz, modelləri görürsünüz, material, super, pambıq materialları var. Materiala baxın, özünüzdə görəcəksiniz, görürsünüz. Bak, parça əlimizdədir, bak, pambıq maldır, heç bir problemi ola bilməz. Hamısı paçka ilə olan maldır, defekt izadı həyatı boyda ola bilməz. Başımızla mala cavab deyik, paçkası ilə, seriyası ilə olan maldır. Kim istəsə yığıb göndəririk. Problem yoxdur. Qiymət 3 manatdır. Yəni topdan qiymətimiz 3 manatdır. Yəni bazarda gedin baxın. 15 manatdan aşağı bu malı alsaz bu malı mən pulsuz verərəm. Yəni bu malın qiyməti ən azı topdanı 70, ən azı 7 manat, 8 manat bunun topdan satış qiymətidir. Bax 8 manatdan, 9 manatdan aşağı sən bu malı bu bazarda heç kim bu malı bazarda tapa bilməz. Parçasına da baxın, modellərinə də baxın. Hər cür çeşidləri də var. Paçka paçka, rəngli-rəngli çeşidləri, bütün çeşidləri var. Oğlan üçün, qız üçün hər cür modelləri var. Paçkalı seriyalı maldır. Baxa da bilərsiniz. Nümunələrini, şəkillərini atırıq, baxıb seçib. Amma bunun heç birindən, yəni keçiləsi mal deyil. Hamısı da gözəl bir-birindən qəşəh maldır. Paçka ilə, seriyayla yolluyuruq.